Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İran Azərbaycanla bağlı qadağa tətbiq edib OXAZ-ın əldə etdiyi məlumata əsasən İran Azərbaycanda Naxçıvan Muxtar Respublikasına hərbi təchizat xarakterli yük daşımaları həyata keçirən təyyarələr üçün öz hava məkanını qapayıb. Bununla da İran ölkəmizə növbəti dəfə xəyanət edib. Ancaq bunun Azərbaycan üçün zərəri yoxdur. Çünki Azərbaycanın öz ərazi subyektinə hərbi yük daşıması üçün alternativ hava məkanları mövcuddur. Koronavirus pandemiyası dövründə İrana və İranın yük daşımaları şimal-cənub beynəlxalq nəqliyyat dəhlizi ilə Azərbaycandan keçməklə həyata keçirilib. Bu dəhlizdə Azərbaycanın tranzit imkanları genişdir. İran bu dəhlizdən də Azərbaycana qarşı yararlanmağa çalışır ki, bu da əbəsdir. Başqa sözlə, logistika məsələsində İran Azərbaycandan daha çox asılıdır, nəinki Azərbaycan İrandan. Sadəcə indi bu qərarı verənlər özlərinin xislətini nümayiş etdiriblər.